ASTV-nin əməkdaşı, aparıcı Həmid Əsədzadəyə çox ağır itki üz verib. Doğru Xəbər Azərbaycanın əldə etdiyi məlumata görə, Həmid Əsədzadənin 2 yaşlı qızı Səbai rayon ərazisində yerləşən uşaq bağçalarının birində yıxılıb. O xəstəxanaya çatdırılsa da dünyasını dəyişib. Əldə etdiyimiz məlumata görə hadisə Səbai rayonu İzzət Nəbiyev küçəsində yerləşən Kəndi Kids adlı özəl uşaq bağçasında qeydə alınıb. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən sorğumuza cavab olaraq bildirilib ki, Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə ötən gün saat 18 radələrində özəl tibb müəssisəsinin qəbul şöbəsindən çağırış daxil olub. Çağırış ünvanında təcili tibbi yardım briqadası cəlb edilib. Təcili tibbi yardım briqadası tərəfindən 2 yaşlı uşağın həkimə qədər ölüm faktı qeydə alınıb. Aparıcının yaxınlarından Qafqaz infoya verilən son məlumata görə uşaq ürək qüsurlu olub və hadisə də qəfil baş verib.